Bonsay Yapon və Çin adətlərindən olan, inkişafını tamamlamış, lakin yarpaq və çiçəklənməsi baxımından böyük bir ağacın bütün xüsusiyyətlərini daşıyır. Ekzotik görkəmi ilə böyük maraq doğuran cırtdan ağacı növündən asılı olaraq 4-10 il müddətini əldə etmək mümkündür. Təbiətdə bir neçə metr hündürlüyü olan ağacların 30-40 sm ölçüdə yetişdirilməsi nə qədər çətindirsə, uzun illər elə o formada saxlanması da asan deyil. Bonsaya otaqdakı bir suvenir kimi yox, canlı bir orqanizm kimi baxmaq lazımdır. Lazım olarkən su varılmalı və hər bir neçə gündən bir təmiz havaya çıxarılıb gün işığına, bitkini gün işığına çıxarmaq lazımdır. Belə olduqda bonsay nəsil bə nəsil keçə bilər. Bonsay var ki, 500 il təqribən yaşı var. Bununla yanaşı yetişdirilmə prosesində olan bonsayların da qışa hazırlığı xüsusi əhəmiyyət daşıyır. Bəzi bonsay bitkiləri bağlı şəraitə köçürdülür, bəziləri isə soyuq şəraitdə saxlanıb. Yarpaq tökən bitkilər ki, var ki, onlar açıq şəraitdə saxlanılır və yarpağı tökməyən bitkilər əsasən bağlı şəraitdə saxlanılır. Qiymətə gəldikdə isə xaricdə daha bahalı olan bonsayları Azərbaycanda 150-300 manat arası əldə etmək mümkündür. Ağacın yaşı, gövdəsinin qalınlığı və meyvə gətirməsi isə qiymətə təsir edən əsas amillər hesab edilir. Məhəmməd Rzayev, İmran İqbaloğlu, Lənkəran.